Milli qəhrəmanımız Əliyar Əliyevin övladları 65-ci il dönümü münasibətilə məzarını ziyaret edib. Əliyar Yusif oğlu Əliyev 1957-ci il dekabrın 14-də Qubadlı rayonunun Qəzyan kəndində anadan olub. Milli qəhrəman doğulduğu Qubadlının Qəzyan kəndində dəfn edilib. Qubadlı rayonu işğaldan azad ediləndən sonra Əliyar Əliyev və onunla bir yerdə şəhid olan sürücüsü Əli Sadət Nemət oğlu Ağayevin məzarları yenidən bərpa olunub. Qeyd edək ki, milli qəhrəman Əliyar Əliyev 1-ci Qarabağ müharibəsi zamanı könüllü olaraq ordu sıralarına qoşulub 1992-ci sentyabrın 30-da Laçın rayonu istiqamətində gedən döyüşə rəhbərlik edib. Əliyar Əliyev 40 könüllü döyüşçü ilə işğal olunan Laçının 40-a dək kəndini 4 gün ərzində ermənilərdən azad edib. O, 1992-ci il oktyabrın 3-də Laçın şəhərinin yaxınlığında tikanlı zəmi yüksəkliyi uğrunda döyüşdə sürücüsü ilə birgə qəhrəmancasına həlak olub. 2001-ci ildən ordu sıralarındayım. O, müharibə qutaramacan ordu sıralarındaydım. 44 günlük qələbə, zəfər müharibəmizdən sonra ordu sıralarına təxris oldum. Bilirdim ki, Əliyar Əliyevin sağlığında onun başına milyonlarla pul ayıran ermənilər onun yəni qəbrini dağıdacaqlar, onun yaşadığı evi dağıdacaqlar. Qəbrinin üstü dağılmışdı, yəni baş daşı, sinə daşını hər ikisini də, sürücüsünü də özünün də aparmışdılar. 28 ildir gözlədiyim gün artıq gəldi, çıxdı. Çoxdan gözlərdik bu günü. Çox sağ olsun dövlətimiz, prezidentimiz ki, bu şəraiti bizə yaratdı. Gəldik, qəbri ziyarət elədik. Mən kənddə girəndə o başdan evləri necə gördümsə özümü də itirdim, başım da gicəlləndi. Çox bərbad hala salıblar.